sizlerle 11. sınıf üzere bırakılış imtihan suallarının birini paylaşırım. Yani ötən illərdə olmuş din bırakılış imtihanı suallarının. Baxaq birinci sualımıza. Birinci sualımızda deyir ki, 1 ilə 8 arasında olan bərabərsizliyi ödəyən neçə tam ədəd var? Təbii ki, burada bərabərsizliyi ödəyən ədədlərin sayı 1 bu aralığa daxildir. Amma 8 daxil deyilsə, deməli neçə dənə tam ədədimiz var? 7 dənə. Keçək ikinci suala. İkinci sual sistem təhlili bölməsinə aid sualdır, amma rahatdır. Çünki buradan siz x-ı tapacaqsınız, 6-nı 2-yə böləcəksiniz, x-ımız 3 çıxacaq. Gətirib aşağıda təhlildə x-ın yerinə 3 yazacağım. Bu da eləyəcək ki, y bərabərdir, 14-dən 9 çıxacağım, cavabımız 5. Y-i 5 istəyir, o da bizdən ilə y lazım idi, C variantı. Keçək növbəti sualı. Növbəti sual permutasiyaya aiddir. Baxın, permutasiya 5-dən 5 demək, 5 faktorial deməkdir. 5 faktorial isə 1-dən 5-ə qədər ədədlərin hasili olduğu üçün cavabımız 120-yə bərabərdir. Yaxşı, birincinin cavabını aldıq 120. Çıxılsın x. İndi gəlin, həll eləyək permutasiya 7-dən 2. Permutasiya 7-dən 2 demək isə 7 faktorial bölünsün. 7-dən 2-ni çıxıram, 5 faktorial deməkdir. Təbii ki, bilirik ki, 7 faktorialdan 5 faktorial ixtisar getdikdə, burada cavab kalır 6 bir de 7. Çünkü 7 faktorialın içerisinde 5 faktorial alsaq, cevabımız buna beraber olur. Bu da eləyəcək 42. Bəs 120'den 42'ni çıxanda 8. Burada 7, 70, 8. Cevab D variantı. Devam edirik 4. suala. 4. sual yenə bir sistem təhlili. Ama bu sefer düstura yaxşı baxsanız, burada artık tərəf-tərəfə toplasanız o sistemi, kublar, cəmin kubun düsturunu alacaqsınız. Baxın, tərəf-tərəfə toplayanda alacaqsınız A kubu plus 3A kvadratı B plus 3AB kvadratı plus B'nin kubu və bu bərabərdir 64-ü. Təbii ki, bu nəyin açılışıdır? A üstə gəl B'nin kubunun açılışıdır. A üstə gəl B'nin kubu 64-üsə, deməli bunun özü 4-dür. A üstə gəl B'ni tapdıq. Gəlin, davam edin. Digərində isə, baxın, A üstə gəl B'ni 4 tapdıq, bunu kənara yazıram. Bir dəfə isə tərəf-tərəfə gəlin çıxaq. Tərəf-tərəfə çıxdıqda isə olacaq nə? A kubu çıx 3A kvadratı B, üstə gəl 3AB kvadratı minus B kubu olacaq və bunu tərəf-tərəfə çıxdıqda cavabımız 8 eləyəcək. Təbii ki, bu da eləyəcək A minus B'nin kubunun açılışı da 8, beləliklə A minus B'miz 2 deyə alınacaq. Yaxşı, A minus B'ni də 2 aldıq, gətirəm onu da yazaq. Sizdən də soruşur ki, A kvadratı çıx B kvadratını tap. Təbii ki, bilirik ki, bu A minus B, A plus B kimi açılır və açılışların yerinə yazsaq əgər 4 vur 2, testin cavabı olacaq 8. Sualımızın da cavabı C variantı. Davam edək loqaritma ilə bağlı belə bir suala. Baxın, burada ilk öncə loqaritmanı həll etmək lazımdır, bu üzərindəki loqaritmanı. Biz əslində bunların əsasını 3-ə də gətirə bilərik, amma gəlin belə eləyək. Loqaritma 27-ni 3-ün kubu yazıram. Orada 3 kök altında 3 ifadəsi isə nə deməkdir? 3 vurulsun, 3 üstü 2-də 1-dir bu kök altı. Bu da 3 üstü, 1-in üstü 2-də 1 gəlsəniz, 3 üstü 2-də 3 deməkdir. Gətirib loqaritmanın üzərinə yazıram, 3 üstü 2-də 3. İndi diqqətlə fikir verin, loqaritmanın xassəsindən istifadə edəcəm. Biz bilirik ki, bunlar əsası bərabər olandan sonra üstlərin bir-birini bölə bilərik. Yəni, 3 bölü 2-ni 3-ə bölə bilərəm. Bunun da cavabı nəyə bərabər olacaq? 3-ə böldükdə 2-də 1-ə. Aha, deməli biz artıq tapdıq ki, bu 9-un üzərindəki loqaritman cavabı nəyə bərabərdir? 2-də 1-ə. Gəlin, əvəz eləyək. 9 üstü 2-də 1. Digərinə gəlincə isə, yadda saxlayın, əgər loqaritma da bu şəkildə verilmişsə, hansı ki bunlara biz tərs edək deyə bilərik, yəni hasilləri 1-ə bərabərdir. Onda onun cavabı, həmişə cavabı mənfi 1 eləyəcək, əgər onlar hasili 1-ə bərabər verirsə o kök altlarını, yəni 2 plus kök altında 3-ü, 2 minus kök altında 3-ə vuranda 1 elədiyi üçün onun cavabı ispatla da bunu yaza bilərik, amma vaxt itirməmək üçün elə bu şəkildə deyirəm. 9 üstü 2-də 1-in cavabı 3 edir, 3 üstü gəlinsin mənfi 1-in cavabı isə cavabımız 2 edir, yəni D variantı. Növbəti sual 6-cı sualdır və 6-cı sual artıq belə deyək, təhliliyə aiddir, trigonometrik təhliliyə.
Biz bilirik ki, kosinus pi plus x çevirmə düsturudur. Pi üstə gəlinsin x üçüncü rübb bucağıdır. Üçüncü rübbdə kosinus işarəsi mənfi aldığından bunu yazırıq biz artıq mənfi kosinus x. Mənfi kosinus x. Sinus 90 dərəcədə isə 1 alır. Və bu bərabərdir. Kosinus x bərabər mənfi 1 olacaq. Kosinus x mənfi 1-i xüsusi haldır. Mənfi 1-i harda alır? 180 dərəcədə. Bir də təbii ki, 2 pi qa dövr etdikdən sonra alır. O zaman testin doğru cevabı D variantı olacaq. Növbəti funksiya tangensin törəməsini istəyir. Tangens 6 istəyir törəməsini hesablayaq. Baxın, burada mürəkkəb funksiyadır. 2 əmsalda 2-nin törəməsini tapmıram. 6x-ın törəməsi 6 eləyir. Baxın, belə deməkdir. Hansı ki, 6x-ın törəməsi. Bir də ümumilikdə tangens 6x-ın törəməsi. Bilirik ki, 2 vurulsun. 6x-ın törəməsi 6-dır. Tangensin törəməsi isə 1 bölünsün kosinus kvadratı 6x-dır. Və bu da eləyəcək 12 bölünsün kosinus kvadratı 6x. Bu da hansı cavabda var? Baxaq. Cavab A variantında var. Davam edirik 8-ci sualla. Deyir ki, 2 zər atılır. Hər 2 zərdə üst üzə düşən xalların mürəkkəb olması. Baxın, 2 zər atırsınızsa bunun məxrəci aydın məsələdə 36 olacaq. Çünki 2 zərdə olan mümkün halların sayı 36-dır. Üst üzə düşən xalların mürəkkəb olması. Baxın, zərin üzündə üst üzə düşən hansı mürəkkəb? Birinci zər və ikinci zər üçün aydınlaşdıraq. Mürəkkəb olma hansılar ola bilər? Baxın, əslində bunu biz sadələrə ayırıb da eləyə bilərik. Sadələrə ayırıb eləsək, sadə ədədlər 2-3-5-dir. Amma bizdə mürəkkəb istəyirsə, bu nə sadə, nə mürəkkəb olmayanı da götürmək lazımdır. Yəni, 4 dənəsi mürəkkəb deyil, belə deyək. Hansı üzlər mürəkkəbdir? 4-dən 6. Amma 4-dən 6 necə vəziyyətdə düşə bilər? Ola bilər 4-6 düşsün, ola bilər 6-4 düşsün. Ola bilər hər ikisində 4 düşsün, ola bilər hər ikisində 6 düşsün. Deməli, neçə hal var belə üst üzə mürəkkəb düşə bilən? Artıq görürük ki, 4 hal var. 4 hal varsa, deməli, surətdə neçə yazacağım? 4. Onda olacaq 36-da 4. Bu da eləyəcək 9-da 1. Hansı cavabda var? 9-da 1, Y variantında var. Keçək növbəti sual kompleks ədədlərə baxaq. Kompleks ədədlərdə biz bilirik ki, RZ demək onun həqiqi hissəsi deməkdir. Bu kompleks ədədin həqiqi hissəsi A-dır. İmz isə xəyali hissədir. O da B-dir. Yəni A plus B 5-dir. Eyni qayda ilə bunu da həll etsəm, A vur B isə 4.5-dir. Sizdən soruşur modulda Z-i. Modulda Z-in nə olduğunu bilək. Modulda Z onun xəyali hissəsinin əmsalı ilə xəyali hissəsinin əmsalının kvadratı cəmidir. Yəni, siz A kvadratı plus B kvadratını axtarırsınız. Bəs bu ikisindən A kvadratı plus B kvadratını necə tapa bilərsiniz? Təbii ki, kömək ki, müxtəsər vurma düsturu ilə. A kvadratı üstə gəl, B kvadratı bərabər. A üstə gəl, B-nin kvadratı çıxılsın 2AB düsturu ilə. Gəlin yazaq yerinə. A üstə gəl, B 5-dir. 5-in kvadratı eləyəcək 25. 2 vurulsun, 4.5. 25 çıx. Cavabımız, deməli, bu 9 eləyəcək. Bu da 16. Deməli, bu 16-dır. Kökə 16 yazsaq, 16 bundan da nə qədər çıxır? 4. Testin doğru cavabı olacaq A variantı. Növbəti sual silsilə bölməsinə aid bir sualdır. Silsilənin ilk 5 həddinin cəmini soruşur. Həndə silsilənin ilk 5 həddinin cəmi təbii ki, belə tapılır. B1 vurulsun, 2 üstü 5 bölünsün, minus 1 bölünsün, 2 minus 1. Yəni, bizə həm 2 lazımdır, həm B1 lazımdır. Bəs necə eləyə bilərik? Təbii ki, burada 2-nü tapmaq üçün 112-ni 14-ə böləcəm bölməyini, amma 5-dən də 2-ni çıxıb qüvvətini 3 yazacağım. Yəni, 2 qubu 8 eləyir, 2-müz də 2-dir. Bəs B1-i necə tapa bilərik? B2 necə açılır? B1 vurulsun 2 kimi, bərabər də 14-də. B1 əgər 2-dirsə, 2 daha doğrusu 2-dirsə, B1-imiz 10-da 7-dir. Artıq hər bir şey var. 7-ni yazaq yerinə. 7, 2 üstü 5 çıx 1. Burada da 2 çıx 1. Təbii ki, bu da eləyəcək 2 üstü 5, 32. 32-dən 1 çıxıb 31, 7-yə vursaq, 31-i 217-də alınacaq. Cavabımız D variantı. Davam edirik 11-ci sual. 11-ci sual sadə hesablama sualıdır deyə onu saxlayıram. Bunu hər biriniz mənə gəlir ki, öhdəsindən gələ bilərsiniz. Keçək baxaq, deməli, 12-ci suala. Kubun tam səhtinin sahəsi. Bilməliyik ki, kubun tam səhtinin sahəsi 6A kvadratıdır. Və
Ve 150'ye beraberdi. A kvadratı da beraberdi 25. Demek ki kubun dili 5'ti. Ama heç bizden kubun dilini soruşmur. Bir yüzünün sahesini soruşur. Yaddan çıxartmayın ki kubun bir yüzü kvadratdır. Ve kvadratın sahesini tapmak için elə A kvadratından istifadə edirik. Ona göre cevap B variantı olacak. Kökə ait belə bir sualımız var. Burada isə 60'ı yaza bilərim. 15 vur 4 kimi. 0,6'ya gəlincə isə bunu yazdıq. Elə kök altında hələ ki 0,6 saxlayaq. 4'dən kök 2 çıxdı. 6 kök altında 15. Çıx 10 kök altında 0,6. Burada da artıq 6 kök altında 15'i saxlayıb. Onu kökün altına salsam, kök altında 60 eləyəcək. 60 da ki, təbii ki, 2 kök altında 15'dir. Bundan da çıxsam 2 kök altında 15'i. Əslində elə bir başa da yazmaq olardı. 4 kök altında 15 eləyəcək. Cevab C variantı. Konusdan bəhs edir növbəti sualda. Deməli, konusun deyir, ox kəsiyinin sayısı. Baxın, bu konusumuz olsun. Ox kəsiyi dediyimiz bu üç bucaqdır təbii ki. Konusun ox kəsiyinin sayısı nə qədərdir? 12'dir. Həcmi isə konusun 12 pi'dir. Oturacağının radiusunu soruşur. Təbii ki, konusun ox kəsiyin dediyimiz, baxın, budur. Və bu haşıdır konusun. Konusun ox kəsiyin sayısı 3 bucaqdır deyə. 3 bucağın sayısını necə tapırıq? 2-də 1 A haşının. 2-də 1, 2 dənə radius vurulsun haş. Bərabər 12. 2-lər getdi. R vur haşımız çıxdı 12. Deməli, bilməliyik ki, konusun R-ini haşa vuranda 12 edir. Yəni, hündürlüyünü radiusa vuranda. Və bizdən soruşur ki, konusun həcmi 12 pi'dir. Konusun həcminə gəlincə 3-də 1 pi R kvadratı haş. Bu 12 pi'dir. Pi'lərimiz gedəcək. Buradan 12-ni 3-də 1-ə böləndə R-in kvadratı H bərabərdir. 12-ni 3-də 1-ə böləndə, yəni tərsinə vuracam 36. Və baxaq ki, R vur H 12-dir. R kvadratı nə deməkdir? R vur H 36. Əgər bu 12-dirsə, R-imiz də bərabərdir. 36-nı böləcəm 12-yə. Cavabımız 3 çıxacaq. Bu da oldu konusun oturacağının radiusu. Davam edelim. Neçənci sualımıza baxaq. Deməli, 15-ci sualda logaritmik tənliyidir. Logaritmik tənliyi həll etmək üçün isə, baxın, birinci logaritmə 3 əsasdan 36 çıxılsın 3 x-ı yazıram. 3 üstü logaritmə 3 əsasdan 2 cavabı 2 eləyir. 36 minus 3 üstü x-ı saxlayıram və 3-ü 2-ci dərəcədən qüvvətə yüksəldirəm. 9, 3 üstü x bərabərdir. 36-dan 9 çıxıram. 27. 3 üstü x bərabər 3 üstü 3 və nəhayətində x-ımız bərabər 3. Növbəti sual. Növbəti sualda deyir, tənliyin köklərinin biri o-birindən 3 vahid böyükdür. Yəni, x2-miz, tutaq ki, x1-dən 3 vahid böyükdür. İndi baxın, bu tənliyin köklərinin, deyir ki, böyük olan ədədlərin hasili 34 olarsa, baxın, tənliyin deyir, köklərindən 3 vahid böyük olan ədədlərin hasili deyir. Aha, məsələni daha dəqiq oxuyaq. Deməli, köklərindən deyir, 3 vahid böyük olan ədədlərin, tənliyin köklərindən 3 vahid böyük olan ədədlər, biri 3-dür, biri də x2 plus 3-dür. Və bunların hasili 34-dür, yəni x1 plus 3 vur x2 plus 3. Hasil 34-dür. Cavam edək, vuraq bunları. Vursaq alınır nə? x1 vur x2. Üstə gəl. 3x1. Üstə gəl. 3x2. Üstə gəl. 9. Bərabər də 34-dür. Baxın, gördüyünüz kimi, buradan x1 vur x2-ni tapa bilərsiniz. Tənliyin köklər hasili 2-dür. Burada 3 vurulsun x1 plus x2-dən 3-ü çıxardarsınız. Qalar x1 üstə gəl x2. Və onun yerini artıq siz qiyməti bilirsiniz deyə yaza bilərsiniz. Deməli, burada köklər cəmi fikir verilməyəm 6-dır. Yəni, 3 vur 6. Üstə gəl 9, bərabərdir 34. Bizdən də nəyə soruşur? Böyük ehtimal ki, 2-ni istəyir. 2 üstə gəlsin. 18, o da 9, 27, bərabər 34. 34-dən də 27 çıxanda 2-müz 7 olmalıdır.
Devam edelim. 17. sualda ise dikkatle baksanız toplama düsturudur. Neyin toplaması? Sinusun alfa plus beta'sı. Sinusu 3 pi böl 10 üstte gelinsin pi böl 5'in toplamasıdır. Yani sinus alfa plus beta'ya müraciət eləməliyik. Sinus alfa plus beta düsturunda açılışı necədir? Sinus alfa kosinus beta, kosinus beta sinus alfanın cəmi. Və bu nə bərabərdir? Deməli bu 10'da 5 pi deməkdir elə. 10'da 5 pi də sinus 10'da 5 pi daha doğrusu toplayanda. 10'da 5 pi deməklə ixtisar aparanda pi bölü 2 deməkdir. Yəni sinus 90 dərəcə o da nəyə bərabərdir? 1'ə. Devam edelim 18. sualla. Deyir ki 2-3 bucaq var və bir-birlərini oxşardır. Birinə yazıram A, B, C, birinə yazıram A, 1, B, 1, C, 1. Oxşardı o deməkdir, tərəf nisbətləri bir-birinə bərabərdir. Deyir, AC'nin A1C1'ə nisbəti K bölü 2, K plus 2'dir. BD deyir, K'dırsa, BD tənbüləndi, B1D1. BD K'dırsa, AB12'dirsə, AB12'dirsə və BD'də 8'dirsə, BD haradır, baxaq. Daha doğrusu B1, D1 K'dır. Baxın, bura K'dır. Bu AB 12'dir və BD'də 8'dir. Sual verir ki, bizə A1, B1'i tapın. X'a yazaq bura. Təbii ki, 12'nin X'a nisbəti 8'in K'ya nisbətinə bərabər olacaq üç bucaqlarda. Buradan da AC'nin A1, C1'ə nisbəti de. Bu da bərabərdir. K üstə gəl 2'ye. Çünki daha doğrusu biz nisbət götürəndə AB'dən başladığımız üçün baxaq. AB'nin buna nisbəti, bunun buna nisbəti və AC'nin AC1'ində baxın bu iki tərəfində bir-birinə nisbəti. Bəli, bu da bərabər olacaq K plus 2'ye. Buradan biz K'nı çarpaz vursaq. K'nın kvadratı üstə gəlinsin. 2K minus 8 bərabər 0 yazsaq. Təbii ki, bizdən haranı soruşur? AB'nin x-ın. Vuruqları ayırsaq, deməli, hasili mənfi 8, müsbət 4 ilə mənfi 2 olacaq. Bərabər 0. Buradan köklərini tapsam, K'nın qiyməti 2-dir. K'nın 2 qiymətində düz gəlir. Onda aparıb K'nın yerinə 2 yazaq. 12 bölü x bərabər 8 bölü 2. Birbaşa ixtisar eləmədən də vura bilərsiniz. 8 x bərabər 24, x-ımız isə 3. Təbii ki, biz də AB'ni axtarırdıq. Bura deməli 3'ə bərabər. Növbəti sual isə 19-cu sualda. Həllinə baxaq. Deməli, burada belə bir düzbucaqlı çəkib. Şərtləri də artıq verib üstündə. Deyil ki, AB 4'dür. Tamam, bura 4 yazırıq. BY'miz 3'dür. Və bizə soruşur ki, FD bərabər 2 dənə YS-yə. FD'miz, baxın bu xətt. 2 dənə YS-dir. Yəni YS-yə x yazıramsa bura 2x yazmalıyam. Bizdən də soruşur ki, bu düzbucağının təbii ki sahəsini tapın. Baxın, gəlin buradan yenə də belə bir düzbucaq ayıraq. Və burada perpendikulyarlıq şərti verib D-yə də D-yə A-yə perpendikulyardır. Baxın, D-yəmiz A-yə. Daha doğrusu bu D-Y deyil, bu D-F olmalıdır. Burada şərtli ola bilər, səhv düşüb. Gəlin buradan. Baxın, bunu üç bucağı, üç bucaqların oxşarlığının daha rahat tapa bilərik. Gəlin bunu belə birləşdirək. Burada X-sa və yaxud belə də eləyə bilərik. Heç bunu birləşdirməsək, bura alfa yazaq. Onda bura 90 çıx alfadır. Və bu daxili çarpazı da alfadır. Onda burada 90 çıx alfadır. Baxın, buradakı 2-3 bucaq ki var. Artıq o 3 bucaqların bucaqları eyni oldu. Deməli, bu 3 bucaqlar oxşar 3 bucaqdır. Onda mən oxşarlıq şərtindən istifadə edə bilərəm. Bura yuxarı 3-dür, burada x-sa. Deməli, bütöv uzunluq 3 plus x-dir. O zaman burada 90 dərəcənin qarşısında duran tərəfimiz 3 plus x-dir. Digər 3 bucaqda söhbət hansı ki bu üç bucaqdan gedir, bu içərisini sarı rənglərə elədiyim üç bucaq.
Bu üç bucaqda isə 90, 90'ın karşısında 5 durur. Neden? Bu 3'dür, qayt et. Bura 4'dür, Pifagora göre bu hipotenuz 5 olacaq. Deməli, hipotenuzun 5'e nisbət. Devam edirik. Burada alfanın karşısında 2 x durur. Digər tərəfdə isə alfanın karşısında 4 durur. Sadəcə bunu həll etməklə həll cavab çıxarda biləcəksiniz. 4x bərabərdir 12, 6x bərabərdir 12 və x-ımız bərabər olacaq 2. X-ı 2 tapdıqdan sonra, deməli bunun uzunluğu 5-dir. Sahəni necə tapıram? 4 vur 5, bu da bərabərdir 20-yə. Bu da bu şəkildə. Keçək 20-ci suala baxaq. 20-ci sualda belə bir figur verir və bizdən verilmiş figurun sahəsini istəyir. Bir üç bucaq var və təbii ki dairə var. Deyir AMB. AMB qövsü 2P'dir. Yəni 360 dərəcədir. Baxın bura. Təbii ki biz bunun sahəsini tapmaq üçün birinci bunun sahəsini tapmalıyıq. Baxın buranın sahəsini tapmalıyıq. Daha sonra üç bucağın sahəsini tapmalıyıq. Bizə nələri verib bir baxaq gəlin əvvəlcə. OC-ni verib 7. OC sadəcə C nöqtəsin buradan burada böyük ehtimal 7-dir. AC deyir AB'ye bərabərdir. Bu AC və BC. Bunlar baxın bərabər yalnız 3 bucaqdır. Və bunun qövsü isə 2P'dir. Burada siz hansı düsturu bilməlisiniz? İstəyirsiniz onu yadınıza salın. Çevrə qövsünün uzunluğu düsturu var ki P R alfa bölü 180 dərəcə. Qövsün uzunluğu deyir 2P'dir. Bərabərləşdirirəm 2P'ye və P'ləri aparıram. Alfamız isə, baxın bu bucaq 180 dərəcədir. Alfanın da yerinə 180 yazıram. R vur 180, böl 180, bərabərdir 2. Təbii ki, buradan məlum məsələdir, 2 çıxacaq. Artıq siz radiusu tapdınız 2-dir. Gətirib radiusların yerinə 2 yazsanız. Birinci 3 bucağın sahəsini hesablayaq. S 3 bucaq sahəsi bərabərdir 2-də 1. Onun hündürlüyü olacaq bu, çünki bərabər yalnız 3 bucaqda tənbölən median hündürlüyü 3-ü də eynidir və əgər o mərkəzlə birləşdirilibsə, orada perpendikulyarlıq yaranacaq. 7 vur 4 olacaq 3 bucağın sahəsi, yəni 14. 3 bucağın sahəsi 14 çıxdı. İndi gəlin bu yarım dairənin sahəsini tapaq. Dairənin bütöv sahəsi PR kvadratıdır, amma yarısını tapırsınızsa bölün 2-yə. Yerimiz də nə qədərdir? 2 pi vurulsun, 4 bölünsün 2, cavabımız 2 pi. Deməli, yarım dairənin sahəsi 2P'dir. Verilmiş figurun da, bunun bütöv onda sahəsi bu ikisinin cəminə bərabər olacaq. 21-ci sualda isə belə bir şəkil verilib sizdən. 21-ci məsələyə. Deməli, 21-ci məsələdə baxın. BCD bucağını verib bizə 70 dərəcə. Hansı ki, BCD bucağımız burada 70 dərəcədir. Və bizdən verib ki, BND qövsündən YMC qövsünü çıxanda 70'e 40'a beraber olur. Ve biz bilmeliyiz ki, çevrede iki kesen arasında kalan bucağı tapmaq için böyük göğsdən kiçik göğsü çıxıb. Yani bakın, bu beta'dan fi'ni çıxıb yarıya bölmək lazımdır. O zaman alfanı alabilirim. Beta'dan fi çıxıb 2'ye böldükdə alfa alınır. Bu da bize verib ki, bu 40 dərəcədir. Beta minus fi. 40'ı böləndə 2'ye. Deməli, bizim bu A bucağımızın dərəcə ölçüsü 20 dərəcədir. Artıq A bucağını tapdıq. Bizə də soruşur ki, ABC bucağını tapın. Baxın, bizdən, buranı silək, bizdən tələb edir bu alfanı tapmağımızı. Burada bir üç bucaq yarandığını görürük. Bu üç bucağın bir bucağı 20-dir, bir bucağı alfadır, biri də 70-in qonşusudur. 70-in qonşusu da nə qədərdir? 110. 110 dərəcə, 20 dərəcə alfa dərəcə, 180 dərəcəyə bərabər olmalıdır. 110, üstə gəl 20, bərabərdir nəyə? 180-ə. Bu da eləyəcək nə qədər? 130 alfamız 50 dərəcəyə bərabər olacaq. Keçək baxaq 22-ci suala. 22-ci sualda bərabər yanlı bir 3 bucaqdır. Bərabər yanlı 3 bucaqda ABD xarici bucağını verib bizə 130 dərəcə. Baxın, əgər bura 130-dursa, təbii ki, bura 50 dərəcə olmalıdır. Çünki qonşusudur onun. Bura 50-dirsə, bura da 50-dir. Burada 130-dur. 130-130 elədi cavab 260. Bizdən də soruşur. MDC-ni tapın. MDC 3 bucağın 3-cü bir xarici bucağıdır. Və 3 bucağın xarici bucaqlarının da cəmi 360 dərəcə olduğundan 360 dərəcədən siz 260-ı çıxsanız testin cavabı olacaq 100 dərəcə. Davam edirik növbəti suala. Növbəti sual 23-cü sual kvadrat dir müstəvisinin uzunluğu CH olan, yəni 8 cm olan bir perpendikulyar qaldırılıb. BD 3 kökdə 2-dir. Xatırladım ki, bu kvadratdırsa
Bura 3 kökdə 2-dirsə, kvadratın diaqonalı, yəni 3 kökdə 2-dir. Onda kvadratın tərəfi 3-dür. Çünki kvadratın diaqonalı tərəfin kökaltı 2 mislinə bərabərdir. DH-ın uzunluğunu soruşur bizdən. Gəlin baxaq DH nəyə bərabərdir? DH hansı parçadır? Baxın, DH dediyi budur. Və bu perpendikulyardırsə əgər, onda burada belə bir düz bucaqlı 3 bucaq yaranır. DH-ı soruşur bizdən bunu. Bura 3-dür. CH da 8-dir. DH-ın uzunluğunu tapmaq üçün təbii ki biz Pifaqordan istifadə eləyəcəyik. X-ın kvadratı bərabərdir 8-in kvadratı üstə gəl 3-ün kvadratı. Hesablama apararsaq, deməli 64 üstə gəl 9 73. X kvadratımız 73-dürsə X-imiz də kökaltı 73-dür. Bir də deyirəm, BD diaqonalı 3 kökdə 2 olduğu üçün kvadratın tərəfi kökaltı 3 2 misli diaqonalı elədiyi üçün tərəf kökaltı 3-ə bərabər oldu. CH-ımız isə 8 olduğun kitab özü verib. Burada bir düz bucaqlı 3 bucaq yaranır. Nədən düz bucaqlı 3 bucaq? Çünki deyir CH perpendikulyar qaldırılıb. Deməli orada 90 dərəcədir. Beləliklə cavabımız kökdə 73 oldu. 24-cü sualda isə deyir funksiyaların təpə nöqtəsinin koordinatları və təpə nöqtənin yerləşdiyi rübləri tapın. Hər hansı bir funksiyanın təpə nöqtəsini tapmaq istəyirsinizsə, əvvəlcə düsturun deyim sizə. Düstursuz da həll etmək olar. Amma düsturla məncə sizə daha rahatdır. M-ni hesablayacaqsınız. Deməli, M-imiz bərabərdir. Mənfi B bölünsün 2 A ilə hesablanır. N-imiz də bərabərdir. 4 AC minus B kvadratı bölünsün. 4 A düsturu ilə hesablayırıq. Gəlin birincinin təpə nöqtəsini burada tapaq. Deməli, Fx-imiz verib. Mənfi 4x kvadratı üstə gəl 8x üstə gəl 7 deyə bir funksiyamız var. Baxın, M-i tapmaq üçün, yəni M təpə nöqtəsinin apsisidir əslində, N isə təpə nöqtəsinin ordinatıdır. Mx bərabərdir, deməli B bölünsün 2A, yəni mənfi, B-miz 8-dir, A-mız isə mənfi 4-dür. Cavabımız beləliklə 1 eləyəcək. Deməli, birincinin təpə nöqtəsinin apsisi 1 çıxdı. İndi gəlin ordinatını tapaq. Ny bərabərdir, 4 vur, A mənfi 4-dür. C-miz 7-dir. Minus B-miz neçədir? 8 kvadrat 64 böl 4 vurulsun mənfi 4. Hesablasaq mənfi 112 çıx 64. Mənfi 112 çıx 64 böl mənfi 16. Bu da eləyəcək cavab 176 böl 16. Və cavabımız 11 eləyəcək. Deməli təpə nöqtəsinin digər koordinatı isə müsbət 11 çıxdı. Baxın bu təpə nöqtəsinin koordinatlarını deyirdi. Birinci üçün tapdıq. İndi 1 ilə 11-i tapdıq, amma bizdən o rübünü də istəyir. 1 ilə 11-in rübünü tapdıq da isə, deməli bu funksiya hansı ki, x oxunda 1 vahid, deməli x oxunda 1 müsbət isə, mx bərabər idisə müsbət 1-ə, ny də bərabər idisə müsbət 11-ə, y oxunda, deməli m-miz 1-dir. M-miz 1 vahid, N-miz isə 11 vahiddir. Deməli, bunun təpə nöqtəsi, hansı ki, baxın, belə bir funksiya qrafik olacaq. Təpə nöqtəsi neçənci rübdədir, birinci rübdə. Davam edirik növbəti ikinci funksiya. İkinci funksiya Gx funksiyasıdır. Gx funksiyamız mənfi 2x kvadratı çıxılsın. Yenə həmçinin də bu funksiyanın təpə nöqtəsini tapmaq üçün Mx-ı tapıram. Mənfi 8 bölünsün, 2 vurulsun mənfi 2. Yəni, burada alınacaq artıq mənfi 2, 4-də böləndə. N-y-miz sizə bərabərdir. 4 AC, 4 vurulsun, A-mız 1-dir. A-mız mənfi 2-dir. C-miz 5-dir, minus B kvadrat 64, bölünsün 4 vur mənfi 2. Hesablasaq, mənfi 40, mənfi 64, mənfi 104 böl 8, mənfi 8. Cavabımız çıxacaq deməli 1 dəfə, 13 dəfə. Təpə nöqtəsinin apsisi mənfi 2-dir, ordinatı isə 13-dür. Deməli, x oxunda siz mənfi 2-ni qeyd eləyəcəksiniz, y oxunda isə müsbət 13-ü qeyd eləyəcəksiniz və beləliklə bu funksiyanın təpə nöqtəsi də ikinci rübdə olacaq. Qrafiki çəkməyə ehtiyac yoxdur, qrafiki çəksək daha çox nöqtə təsvir eləməliyik koordinat müstəvisində, amma rüb olaraq ikinci rübə düşür. Sonuncu sualımız deyir ki, ABC siniflərində oxuyan şahidlərin sayı diaqramda verilib. Hər sinifdə oxuyan oğlanlar bütün sinifin şahidlərinə nəzərdə faiz nisbəti uyğun olaraq MNK ilə işarə olunmuşdur. Baxın, bütün siniflərdə A sinifində oxuyan oğlanların sayı, baxın, ağ dairə ilə verilib, qızların sayı qara diaqramdan verilib. Oğlanlarımız 10 dənədir A sinifində,
Kızlarımızsa 6 denedi. Bütün sınıf o zaman ne kadardı? 16 dene. Burada biri 8'di, biri 2'di. Bütün sınıf 10 denedi. Burada biri 4'tü, biri 10'du. Bütün sınıf 14 denedi. İndi söze fikir, dikkatle fikir verin. Her sınıfta oğlanların bütün sınıfın şagirdlerine nisbəti. Deməli biz burada neye bakmalıyıq? Oğlanların sayı ne kadardırsa onu bütün sinifə bölməliyik. Və bunu işarə eləməliyik emlə. Birinci çünkü A sinifi üçün deyir. A sinifini emlə işarə eləyirik. Oğlanlarımızın sayı 10 dənədir. Bütün sinifin sayı 16 dənədir. Faiz nisbətin soruşursa vurmalısınız 100'ə. Və 100'ə də vuranda bunlar 2 ixtisar getdi. 5, 4, 8. Bunlar da 4'ə gedir. 25 və 2. 125'i böləcəksiniz 2'ye. Bu da haradasa eləyəcək 62 tam onda 5 faiz. Bu birincinin faizi. İkincinin faizini hesabladıqda isə B'ni nə ilə işarə eləyib? E ilə. Deməli, bütün sinifin deməli, sayı olacaq 10 nəfər. Amma oğlanların sayı olacaq 8 nəfər. Deməli, vuranda da 100 faizə. Faiz nisbəti soruşursa 100 faizə vurmalıyım. 80 faiz eləyir bu da. C-də isə bütün sinifi, burada işarə eləmişik artık K hərfindən. Bütün sinif 14 nəfərdir. Oğlanların sayı isə 10 nəfərdir. 14-də 10, deməli, daha doğrusu oğlanların sayı 4 nəfərdir. 14-də 4 vurulsun 100%. Bu da eləyəcək hansı ki, ixtisar aparsaq 7-də 2, 200 bölünsün 7%. Bunu da üçünün artıq sizdən soruşur ki, topla, emlənini topla, çıxılsın qa. Bu da sadə bir şeydir, bunu həll etməyi də özünüzə bıraxıram artıq. Bu da sonuncu sualımız. İzlədiyiniz için teşekkürler.